Titirdən, maşın meyit qalıb ortalıqda, ya duran yoxdur, buraxmırlar. Amma heyvanları, bu da baba inək maşını, dana maşını, bunları buraxırlar hamısını. Kanalımızın WhatsApp ünvanına göndərilən video sujetdə bildirilir ki, Rusiyadan Azərbaycana gəlmək istəyən Azərbaycan vətəndaşları ölkəyə buraxılmır. Buna səbəb kimi isə Azərbaycan hökumətinin Rusiyadan ölkəyə heç kimin buraxılmamasını xahiş etməsi göstərilir. Hamısı Azərbaycan vətəndaşıdır və bura gəliblər bugünkü gündür, bunları buradan sərhəddən buraxmırlar. Rusiyanın sərhəddi SDK-dır. Bu insanlar hamısı Azərbaycan vətəndaşlarıdır, Rusiyada yaşayanlar və müvəqqəti gedənlər. İndi hamısı Azərbaycana qayıtmaq istəyirlər. Burada Rus sərhədçiləri deyirlər ki, Azərbaycan dövləti tapşırıq verib ki, Azərbaycan vətəndaşını vətəninə buraxmasınlar. Qoyunu bıraxırlar, video deyirlər. Bu Dağıstan sərhəddidir. Heyvan maşınlarını bıraxırlar. Ha? Maşın. Gəldi dedi, bıraxırlar. İnsanları bıraxmırlar. Bay, ölən var. Gətiriblər Fitirdən. Maşın meyit qalıb ortalıqda. Ya duran yoxdur, bıraxmırlar. Amma heyvanları, bu da baba inək maşını, dana maşını, bunları bıraxırlar hamısını. Baba vəziyyət bu. Məsciddəyik. Baba qardaşlar da hamısı 2 sutkadır burdadır.